Avtogen tipli mini qaz yandıranlarımız var. Məhsulun qiyməti isə 2 manat 50 qəpikdir. Özünün altında pastavkası var. Həm qaz yandırmaq olar, həm toyuq tutmaq olar. Qiyməti isə 2 manat 50 qəpik. Yaxınlaşıb mağazalarımızdan əldə edə bilərsiniz. Yağışlı havalarda, yan güzgülərdə görmə məhdudiyyəti yarandığına görə belə bir məhsulumuz var. Bir cütünün qiyməti isə 1 manatdır. Bu qaydada vurub qopardırsınız, üstündə su saxlamır. Yaxınlaşıb mağazalarımızdan əldə edə bilərsiniz. Çox tərləyən insanlar üçün belə qoltuqaltı pedlərimiz var. Bağlamasında 10 ədəd olur, qiymət isə 1 manatdır. Videoda gördüyünüz kimi alıb istifadə edə bilərsiniz. Yəni köynəyə ləkə çıxmasın. Mağazalarımız Əhmədlidə və Başxanovda yerləşir. Məhsulun qiyməti isə 1 manatdır. Bizim ən çox satdığımız dubilvaranlarımız yenidən satışa gəldi. Məhsulun qiyməti isə 12 manat 50 qəpikdir. Əlavə güllələr isə satışda varımızdır. Həm betona vurmaq olur, həm profilə vurmaq olur. Özünüz üçün alıb evdə işdə istifadə eləmək eləyə də bilərsiniz. Ustalar üçün də çox əlverişlidir. Yorğan sabitləşdiricilərimiz var. Bağlamada 4 ədəd olur. Qiymət isə 1 manatdır. Həqiqətən də bizim ən çox satdığımız məhsullardandır. Videoda bu qaydada gördüyünüz kimi istifadə edə bilərsiniz. Məhsulun 4 ədədinin qiyməti isə 1 manatdır.